Amerika Birleşmiş Ştatları Prezidenti Donald Trump 5 gün əvvəl uranın zənginləşdirilməsi üçün zavodun yerləşdiyi İranın Natanz şəhərinə zərbə endirməyi planlaşdırıb. Noyabrın 12-sində keçirilən iclasda onu fikrindən daşındırmaq mümkün olub. Bununla bağlı New York Times nəşrinin 4 mənbəyə istinadən yaydığı xəbərə görə, Trump Ağ evdəki iclasda növbəti həftə İrana qarşı hansı addımların atılacağı ilə maraqlanıb. Amerika Birleşmiş Ştatlarının vitse prezidenti Michael Pence, dövlət katibi Mike Pompeo, müdafiə naziri vəzifələrini icra edən Christopher Miller, Amerika Birleşmiş Ştatları Silahlı Qüvvələrinin qərargah rəisləri komitəsinin sədri general Mark Milley və digərləri Trump'ı İrana qarşı güc tətbiq etmək fikrindən daşındıra biliblər. Onların fikrincə Natanz zavoduna zərbə yaxın şərqdə geniş miqyaslı münaqişəyə çevrilə bilər. Mənbələr bildirib ki, söhbət raket zərbəsindən və ya kiber hücumdan gedir. Amerika Birleşmiş Ştatları Prezident Administrasiyası nəşrin bununla bağlı sorğusunu cavabsız qoyub. Turan Ədalət, Baku TV.